Fransa və beynəlxalq ictimaiyyət Ermənistanda minalanmış ərazilərin xəritəsini verməsini tələb etməlidir. Bunu Fransanın deputatı xanım Frédéric Duma Twitter paylaşımında bildirib. İkisi jurnalist olmaqla 3 mülki şəxs Azərbaycanın Kəlbəcər rayonunda minaya düşərək həlak olub. İstər Ermənistanda, istərsə də Azərbaycanda mülki şəxslər münaqişə girovu olmamalıdır. Hər iki tərəf beynəlxalq hüquqa əməl etməlidir deyə Fransalı deputat paylaşımında qeyd edib.